Bəli, dəyərli izləyicilərimiz, indi isə studiyamızda geniş şəkildə müzakirə aparacağıq. Az öncə də dediyimiz kimi, xüsusilə də Laçın sərhəd buraxılış məntəqəsindən erməni əsilli şəxslərin keçidi üçün imkan yaradılır. Həmin kadrları az öncə ekrana gətirmişdik. Bu və digər istiqamətlər üzrə və anonslarda təqdim olunan istiqamətlərə dair geniş şəkildə biz də studiyamızda müzakirə aparacağıq və siyasi şərhçi Mübariz Göyüşlü qonağımızdır. Mübariz bəy, buyurun, zəhmət olmasa xoş gördük sizin. Hər vaxtınız xeyir olsun. Salamlayırıq, hər vaxtınız xeyir olsun. Mübariz bəy, az öncə biz tamaşaçılarımız üçün kadrlarda nümayiş etdirdik. Erməni əsilli şəxslərin ərazini tərk etməsi üçün, yəni Xankəndini, ümumilikdə Qarabağı tərk etməsi üçün lazımi şərait yaradılır. Bir halda ki, onlar bunu istəsinlər. Əks halda onlar üçün bütün proseslər icra ediləcək, hüquqları təmin olunacaq. Artıq Azərbaycan mərkəzi hakimiyyəti də humanitar yardımları göndərir. Həmin kadrları bir daha ekranlara gətirməyi xahiş eləyəcəm və sizin də şərhlərinizi alaq ki, həmin şəxslər Ermənistana getdikdən sonra nə baş verəcək? Çox maraqlı bir məqama toxunursunuz. Mən qeyd edeyim ki, Azərbaycan dövləti bu məsələlərdə belə deyək, qarşısına qoyduğu bütün məqsədləri və üzərinə götürdüyü bütün məsələləri yüksək səviyyədə və dəqiqliklə icra eləyir. Əgər Qarabağda, Xankəndi və ətraf ərazilərdə qalmaq və Azərbaycan vətəndaşlığı altında Azərbaycan konstitusiyası və qanunlarına tabe olaraq yaşamaq istəyən ermənilər varsa, biz bu məsələləri həyata keçirməyə, bu işi vətəndaşlıq verilməsini təmin etməyə hazırıq. Hətta mən oxuduğum məlumatlara görə artıq ilkin şəkildə müraciət etmək istəyənlər də bu və digər formada öz fikirlərini ifadə edirlər. Bizim üçün problem yoxdur. Amma yox, Azərbaycan qanunları altında yaşamaq istəmirsə və ərazini tərk etmək istəyirsə, getmək istəyirsə, biz bayaq sizlər də qeyd elədiniz və neçə gündür bizlər müşahidə edirik. Onlara çox normal bir şəkildə şərait yaradılıbdır, dəhliz verilibdir, tərk eləyə bilərlər və tərk eləyənlər də var. Bu məsələ də bizim üçün problem deyil. Amma artıq Ermənistana qayıdandan sonra hansı məsələlər baş verəcək, hansı addımlar atılacaqdır? Hesab edirəm ki, bu Ermənistanın məsələsidir. Görürsüz Ermənistan istiqamətində gedirlər onların çoxu. Əlbəttə ki, Ermənistanın daxili işi olsa da daha sonraki mərhələdə bundan Azərbaycan əleyhinə hansısa formada istifadə edə bilərmi? Şərti sərhəd ərazini keçdikdən sonra və Azərbaycanda da yaşamaq istəmirsə əgər, sonradan onun hansısa iddialarla çıxış etməsi, hansısa addımlar atmaq istəməsi Azərbaycan üçün elə bir problemli məsələ deyil. Bu, bizim iradəmizə və qətiyyətimizə təsir göstərə bilməz. Biz fikrimizi ifadə eləmişik. Azərbaycan qanunlarını pozmayan, Azərbaycan xalqına qarşı cinayətlərdə, Azərbaycan dövlətinə qarşı dövləti cinayətlərdə iştirak etməyən şəxslər və Azərbaycan vətəndaşlığı altında yaşamaq istəyən ermənilər, onlar Qarabağın sakinləridirlər. Onlara mən hesab eləm ki, artıq bundan sonra yeni terminlə Azərbaycanlı ermənilər deyə müraciət də edə bilərik, yayıla bilər bu müraciətimiz, bu şəkildə müraciətimiz və Azərbaycan vətəndaşlığı altında yaşaya bilər. Amma daha sonraki sərhədli keçəndən sonra hansısa iddialarla mı çıxış eləyəcək, hansısa qərəzli fikirlərlə mi çıxış eləyəcək, ola bilər, yəni biz ermənilərlə bu şeylərə alışmışıq, ermənilərin belə qərəzli çıxışlar etməsinə. Bu, Azərbaycanın Qarabağda ermənilərin məskunlaşması və yəqin ki, daha sonra orada oranın daimi sakinləri olan Azərbaycanların ora qayıtması və birgə yaşayışın təmin olunması ilə bağlı siyasətimizə qətiyyən təsir eləyə bilməz. Mübariz bəy, elə Qarabağda yaşayan erməni əsilli sakinlərin bölgəni tərk etməsindən bağlı fikirlər səsləndirdiniz. Bu, həmin bu plan, yəni Ermənistan planı ola bilərmi o Qarabağda yaşayan erməni əsilli sakinlərin oranı tərk etməsi və yaxud da dırnaqarası məcburi köçkün situasiyası yaratmaq ola bilərmi bu işin pərdə arxası? Mümkündür, mümkündür. Sadəcə olaraq mən onu qeyd edeyim ki, Ermənistanda çox ciddi bir xaos var. Yəni, onların hansısa indi plan tərtib etməsi və bu plan üzrə, belə deyək, sistemli bir çalışmalar həyata keçirməsi yəqin ki, heç kəsə inandırıcı gəlmir bu məsələlər. Bu mənada o ermənilərin Ermənistana qayıtması, sonra Ermənistanın bundan hansısa məqsədlər üçün istifadə etməsi, belə deyək, bir düşünə bilərlər bu məsələni. Amma bununla məqsədə hansısa bir hədəfə çata biləcəklərinə və Azərbaycan dövlətinə ciddi şəkildə təsir edə biləcək, zərbə vura biləcəkləri inandırıcı görünmür. Azərbaycan 30 il ərzində mövcud olmuş bu cür ağır bir münaqişəni öz gücü və qətiyyəti ilə, dəmir yumruqla Azərbaycan dövlətinin başçısı və xalqının dövlətinin iradəsi ilə həll eləmiş bir dövlətdir. İndi orada bir
3-5 erməni, belə deyək, Ermənistan dövlətinin Nikol Paşinyanın onun komandasının dəstəyi ilə hansısa iddialarla çıxış eləyəcəklərsə, bu bizə heç cür təsir eləyə bilməz. Bu mənada yaxşı olardı ki, belə planlar qurub, iki dövlət arasında münasibətlərin tənzimlənməsi məsələlərində problemlər yaradınca, Ermənistan dövləti sülh sazişinin imzalanması məsələsinə, şərti sərhəd ərazisinin məsələlərin dəqiqləşdirilməsinə, Zəngəzur dəhlizinin açılması ilə bağlı məsələlərə köklənsin. İndi məlumatlar yayılır ki, qarşıda görüş gözlənir Xarici İşlər Nazirləri və dövlət-hökumət başçıları səviyyəsində. Bu mənada mən düşünürəm ki, Ermənistan bu məsələyə köklənərsə, uduşdu çıxa bilər. Əksi təqdirdə yəni daha ağır da bəlkə də qarşıda zərbələr ala bilər bu belə deyək oyun pozuculuq davranışları ilə. Mübariz bəy, məsələlərə daha geniş aspektdən yanaşsaq, Birləşmiş Ştatlardan zaman-zaman açıqlamalar gəlir və son açıqlamada Birləşmiş Ştatlar Dövlət Departamentinin sözçüsü Matthew Miller-dən gəlib. O deyib ki, sülhlə bağlı irəliləyiş əldə oluna bilər və tərəflər bu istiqamətdə danışıqları davam etdirməlidirlər. Ümumiyyətlə, açıqlaması daha çox ondan ibarətdir ki, sülh əldə oluna bilər. Bu istiqamətdən danışsaq, hazırda gəlinən nöqtədə sülhün işarəsi görünürmü? Xatırlayırsınızsa, mən bir neçə həftə bundan əvvəl o gərgin münasibətlər olan zamanda, belə deyək, Paşinyan şərti sərhəd ərazisinə ordu yığırdı. Yəni, çox böyük narahatçılıq vardı ki, iki dövlət arasında yenidən müharibən olmaqdır. Mən həmin zamanda səsləndirmişdim ki, yenidən danışıqlar stolu arxasına qayıdılacağına, sülh sazişi ilə bağlı danışıqların bərpa olunacağına və sülh sazişinin əldə olunacağına inanıram. Bu dəfə kimin vasitəçiliyi ilə? Bizim üçün bu məsələ belə bir prinsipial əhəmiyyət kəsb eləmir. Ortada Vaşinqton, Brüssel və Moskva formatları var. Hər üç formatda da müəyyən şəkildə danışıqlarda nəticələr əldə etmək ola bilər və olur da. Bu mənada bizim üçün önəmli olan nəticənin əldə olunmasıdır. Biz 30 il ərzində nəticəsiz bir danışıqları gördük və sonradan Azərbaycan öz iradəsi ilə həll etdisə, düşünürəm ki, bu dəfə elə olmamalıdır, bu dəfə nəticəli olmalıdır. Çox uzun çəkməməsinə çalışmaq lazımdır. Çünki münaqişədən belə deyək, uzun müddət keçməyib, hələ o yaralar sağalmayıb, gərginlik ocaqları olan məqamlar var. Bu mənada düşünürəm ki, Ermənistan bu məsələdə biraz daha çox, belə deyək, qayğılanmalıdır. Çünki elin sonuna qədər deyirlər hər iki tərəf. Bəli, belə bir fikirlər səslənirdi. Mən də düşünürəm ki, artıq Ermənistanın oyunu pozmaqdan ötürü, bu danışıqların gedişatını pozmaqdan ötürü ortaya ata biləcəyi bir bəhanəmi, iddiamı qalmayıbdır. Əsasən, Qarabağdakı ermənilərin hüquq və təhlükəsizliyi ilə bağlı bir beynəlxalq mexanizm kimi bir qəbul edilməyən fikirlərlə çıxış eləyirdisə, artıq o məsələ də yoxdur. Qarabağ Azərbaycan daxil işidir. Ermənistan bunu şifahi mənada tam olaraq qəbul edib. Düşünürəm ki, bundan sonra problem olmamalıdır. Yəni, sülh sazişinin imzalanması üçün. Zəngəzur dəhlizi ilə bağlı indi Ermənistanın yenə də qəbul edilməyən davranışları ola bilər. Bu mənada ki, üçüncü bir tərəfi bu regiona gətirməyə cəhd göstərir Paşinyan, Fransa və onu dəstəkləyən dövlətlərin qismində ki, bu da qəbul edilən deyil. Yəni, nə Azərbaycan bunu qəbul etmir, nə də bu bölgədə Cənubi Qafqaz ölkələrinin qonşuları olan Türkiyə və Rusiya da bu məsələləri qəbul etmir. Bu mənada, yəni, belə deyək, bu qədər tərəflərin əleyhinə gedib oyunu pozmaq üçün davranışlar göstərmək, mən məsləhət görməzdim Paşinyana. Ən yaxşısı Zəngəzur dəhlizinin açılması və sülh sazişi məsələsidir. Mən də sizin fikirlərinizi təsdiqləyirəm ki, ilin sonuna qədər belə bir məsələnin baş tutma ehtimalı ola bilər. Mübariz bəy, bilirsiniz ki, son bir neçə gündür ki, İrəvanda etiraz aksiyaları keçirilir hökumət əleyhinə, eləcə də Paşinyanın istefasını tələb edirlər. Aksiyalar zamanı bir çox fikirlər səslənirdi ki, bu aksiyaların pərdə arxasında Rusiya dayanır, yəni Rusiyadan idarə olunur. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə açıqlama verdi ki, bu reallıqlara uyğun deyil. Sizcə İrəvandakı aksiyaların bəs pərdə arxasında kimlər dayanır? Mümkündür Rusiya variantının olması. Çünki Paşinyan son dönəmlərdə açığı götürsək, Rusiyanın Ermənistandakı maraqlarını çox ciddi şəkildə zərbələr vurmaqdadır və iki dövlət arasında münasibətlər həddən artıq kəskinləşir. Biz bunu hələ ki diplomatik söz atışmalarında müşahidə edirik. Ümumən götürəndə bu mənada Rusiyanın bu hadisələri
ya bu hadiseleri törətməsi, yaxud da mövcud olan gərginliyi istiqamətləndirməsi, Paşinyana karşı istiqamətləndirməsi, daha da alovlandırması mümkün ola bilər. Və Ermənistanda vəziyyət gördüyümüzdən, düşündüyümüzdən də gərgindir. Bu mənada ki, Paşinyanın həyatına suiqəst məsələsi var idi və həmin şəxsləri deyəsən saxlanılıblar. Bu etiraz edən qrupların, qüvvələrin Paşinyanı siyasi formada, belə deyə, hakimiyyətdən devirə biləcəkləri, siyasi güc vasitəsilə devirə biləcəkləri biraz inandırıcı deyil. Çünki erməni xalqı Paşinyanı bu mənada dəstəkləməyə çalışır ki, onlar bu gərginliyin bitməsini istəyirlər. Çünki qarşısındakı gücü artıq təsəvvür edirlər onlar. Bəs o zaman bu etiraz aksiyalarının bu qədər böyüməsinin səbəbləri nələrdir? Onsuz da qarşı tərəfdə təxmin edə bilir ki, hazırda Paşinyanın devrilməsi bir o qədər də real görünmür. O zaman əsas məqsəd nədir ən azından bu ixtişaşları törətməkdə? İstənilən halda hakimiyyətin fəaliyyətinə, nüfuzuna, onun təsir imkanlarına ya zəiflətmək, ya onu iflic etmək. Görürsünüz ki, İrəvan şəhərində yəni küçələri bağlamağa cəhd göstərirlər. Bu mənada Paşinyana təzyiq göstərib, onu bu yolla hakimiyyətdən getməyə məcbur etmək cəhdləri var. O mənada mən deyirəm ki, siyasi mənada güclər yoxdur ki, çünki seçki oldu. Biz bunu gördük ki, onlar Paşinyanı seçki yolla devirə bilmədilər. Və həmin qüvvələr daşnaqlar, kilsənin dəstək verdiyi, xaricdəki erməni lobbisinin dəstək verdiyi qruplardır ki, onların, bilirsiniz, səsləndirdiyi iddialar da gerçək deyil. Yəni, Qarabağdakı erməniləri müdafiə etməlisən, nə bilim, o sərsəm arsaq ideyası və s. kimi məsələlər. Bunlar, bilirsiniz, erməni xalqı anlayır ki, bu məsələlər artıq geri dönüşü olmayan məqamlardır. İndi orada o gərginlikdə o etiraz edənlərin çox görsənmək imkanları var, nə bilim, hansısa aksiyalar, ixtişaşlar törətmək imkanları var, suiqəst ehtimalı var, amma siyasi yoldan, seçki yoldan Paşinyanı devirə biləcəklərini bir o qədər zənn eləyə bilmirəm. Mübariz bəy, istəyərdim ki, Qarabağda baş verən proseslərə qayıdaq, çünki Azərbaycan üçün xüsusilə də bu məsələ əhəmiyyətlidir və separatçılardan bəzi açıqlamalar gəlib, Ermənistan mətbuatında xüsusilə də Raparak nəşrində yazılır ki, Azərbaycan mərkəzi hakimiyyətinin tələbi ondan ibarətdir ki, qondarma rejimlər, qondarma parlamentlər və digər qondarma qurumlar buraxılsın. Yəni, Azərbaycan hazırda bunun üzərində israr edir, bunun üzərində təkid edir. Nəşr belə yazır. Bu istiqamətdə əlbəttə ki, Azərbaycanın bir təkidinin olduğunu güman etmək olar, amma qarşı tərəfdən sizcə hansı rəy gəlir? Qarşı tərəf, belə deyək, mümkün ola bilməz, yəni hər hansı bir tələblər irəli sürsün. Ümumiyyətlə, qarşı tərəf anlayışı artıq mənə elə gəlir ki, ortadan qalxmalıdır, qalxacaqdır. Bizim üçün Qarabağdakı erməni sakinlərimiz var və onlar da tərəf deyirlər. Yəni, faktiki orada Şahramanyan var, digərləri hələ də var. Fəaliyyət göstərirlər, göstərmirlər bu məsələnin digər tərəfidir, amma faktiki həmin ərazidə qalırlar və özlərinə başçı, sədir və s. kimi adlar da qoyublar. Fiziki olaraq mövcuddurlar. Azərbaycan belə bir qurumların da mövcudiyyətini heç qəbul etməmişdi. Hətta onlar, belə deyək, mövcud olduqları vaxtda qəbul etməmişdi. Artıq Azərbaycan dövləti, ordusu oranı tam nəzarətə götürmək istiqamətində ciddi adımları atandan sonra, antiterror tədbirlərindən sonra Azərbaycan ümumiyyətlə o qurumların mövcudluğunu qəbul etmir və izləyirik ki, heç o qurumlarla da danışıqlar da aparılmır. Bu mənada onlar düşünürəm ki, ən qısa müddətdə bu əraziləri tərk edib getsələr, ən yaxşı addıma, ən doğru addım atmış olurlar. Bundan sonra artıq proseslər geriyə dönməz xarakter almış bir proseslərdir. Azərbaycan 2020-ci ildə ərazi bütövlüyünü təmin etdi, bir neçə gün bundan əvvəl suverenliyinə olan təhdidi aradan qaldırdı. İndi biz yenidən suverenliyimizə təhdid olan bu, belə deyək, Arçaq adlandırdıqları tarixin zibilliyinə getmiş qurumun parlamentinin mi, dırnaq arası, o siyasi təlxək olan prezidentinin mi məsələlərini qəbul edə bilmərik, etmərik. Yəni, bu mümkün deyil belə bir məsələlərin olması. Və fikir verirsinizsə, danışıqlarda heç bir siyasi məsələlər yoxdur. Ola da bilməz. Danışıqlar ancaq sosial, iqtisadi, humanitar və s. Bu istiqamətdə olan məsələlərdə Azərbaycan dövləti də ardıcıl şəkildə həyata keçirir. Hətta artıq ortaq
belə deyək, fəaliyyətlərlə bağlı, Xankəndi və ətraf ərazilərlə bağlı razılığa gəlin. Bunlar da sırf sosial-iqtisadi humanitar məsələlərdir. Mübariz bəy, ötən gün Fransa prezidenti Emmanuel Macron Fransa televiziyalarının birinə müsahibə verdi və orada yenə də Dağlıq Qarabağ ifadəsini işlətdi. Eləcə də lokal antiterror tədbirləri nəticəsində güya mülki şəxslərin yaralanması ilə bağlı məlumat verdi. Maraqlısı budur ki, Ermənistanın baş naziri Nikol Paşinyan bu antiterror tədbirləri nəticəsində heç bir mülki şəxsin xəsarət alması barədə məlumatın olmadığını dedi. Fransa Qarabağda keçirilən lokal antiterror tədbirlərini niyə həzm edə bilmir? Fransa bölgəyə belə deyək, kobud ifadə işlədəcəm, çox üzr istəyirəm, soxulmaq istəyir əslində. Bu mümkün ola biləcək bir məsələ deyil. Fransa bu bölgədə olmayıbdır. Bu gün də yoxdur və Macronun bu davranışları onu heç gələcəkdə də olacağına hər hansı bir əl yeri qoymur. Mən hesab edirəm ki, bəlkə də Macron Fransa tarixində ən uğursuz prezidentlərdən biri kimi yadda qalacaqdır. Bu günlərdə məlumat yayıldı ki, Nigerdən də Fransa öz qoşunlarını səfərinə geri çağırır, çıxardır. Bu cür uğursuz siyasətlər hesab edirəm ki, BMT Təhlükəsizlik Şurasının daimi üzvlərindən biri olan böyük mədəniyyət yaratmış bir fransız xalqına rəhbərlik eləmək imkanlarını itirdiyini göstərir. Macronun bütün davranışları insanda gülüş doğurur, isteza doğurur. Yəni, amma söhbət həm də Avropa İttifaqının əsas ölkələrindən birinin liderindən gedir. Təəssüf eləyirəm ki, belə deyək, Fransa münasibətlərin tənzimlənməsi istiqamətində konstruktiv rol oynayaraq həm Azərbaycanla, həm Ermənistanla hansısa münasibətlərini qurub bu bölgədə mi, gələcəkdə mi, hansı fəaliyyətlər həyata keçirə bilər, siyasi, iqtisadi, amma o başqa bir üsul seçir və bu üsul da belə deyil, nə Azərbaycan tərəfindən qəbul edilən deyil, nə də bu Cənubi Qafqazın ölkələrinə qonşu olan ölkələr tərəfindən qəbul edilən deyil. Bu mənada Avropa İttifaqını, hətta Almaniyanı da öz yanında bu məsələlərə belə deyil, sürükləməsi əslində təəssüf doğuran bir məsələdir. Bir halda ki, Ermənistanın baş naziri Azərbaycan ərazi bütövlüyünü tanıyır. Qarabağa artıq şifahid olsa Azərbaycan daxili işi kimi görür. Hətta antiterror tədbirlərində də gördünüz ki, dedilər ki, biz iştirak etmirik. Yəni, kənara çəkildi bir növ. Bütün bu proseslərdən sonra Fransanın yenidən hansısa Dağlıq Qarabağ ifadəsi işlətməsi, oradakı əhali ilə bağlı dırnaq arası soyqırım ifadələri, bunlar bilirsiniz, real məsələlər deyil və biz videolardan, şəkillərdən də görürük ki, əslində o yardımı olunan ermənilər özləri də dilə gətirməlidir və dilə gətirirlər ki, heç bir soyqırımdan söhbət getmir. Azərbaycan ordusu ermənilərlə normal bir şəkildə ona qarşı müqavimət göstərməyənlərdən gedir. Yardım da göstərir, dəstək də olunur. Hətta dünən Xankəndidə yanacaq doldurma stansiyasında partlayış olmuşdu. Azərbaycan Prezident Administrasiyası rəsmi şəkildə məlumat yaydı ki, onlara dəstək üçün, orada yaralanan, hansı ağır durumda olan insanlar üçün dəstək üçün bizim təcili tibbi yardım maşınları da gedir. Bu qədər humanitar dəstəkdən sonra, bu qədər normallaşma münasibətlərini, proseslərindən sonra Fransanın davranışları real deyil və bu cür variantlarla da Fransanın Cənubi Qafqazda mövcudiyyətini ümumiyyətlə sıfıra indirmək deməkdir. Mübariz bəy, vaxtımız az qalıb, amma bu suala qısa şəkildə cavab verməyinizi xahiş eləyəcəm. Oktyabrın 5-i yaxınlaşır, söhbət İspaniyada Avropa Siyasi Birliyinin samitindən gedir və bu Fransanın təşəbbüsü ilə yaradılmış bir icmadır və Azərbaycan da bundan öncəki iki samitdə iştirak edib, həm Praqada, həm Moldovada. Və öncəki dəfə biz həm Almaniya kanslerinin, həm Fransa prezidentinin iştirakını gördük. Qeyri-rəsmi də olsa görüşlər də keçirildi. Bu dəfə isə vəziyyət biraz gərgindir. Yəni, Azərbaycanın Fransaya qarşı mövqeyi, Fransanın Azərbaycana qarşı davranışı ortadadır. Belə olan halda həmin siyasi birliyin samiti çərçivəsində nə müzakirə olunacaq və Macron və Azərbaycan prezidenti bir araya gələ bilərmi? Mümkündür. Yəni, siyasi mənada belə deyək, görüşlərin keçirilməsi, diplomatik məsələlər, Azərbaycan tam olaraq bu məsələləri inkar etmir və bu məsələlərdən qaçmır. Biz Fransa ilə təbii ki, normal Ermənistan normal sivil münasibətlərin qurulması üçün Fransanın da iştirakını bu və ya digər formada varsa buna normal yanaşırıq. Amma əgər yenə də qəbul edilməz fikirlər səsləndirəcəksə, Azərbaycan dövləti, Azərbaycan prezidenti bu məsələləri qəbul etməyəcək, heç zamanda qəbul etməyibdir. Təşəkkürümüzü bildirəyim, Mübariz bəy, minnətdarıq sizə, studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bildirdiyiniz üçün.